Hamıya salam dostlar. Bugün qarşıma çıxan ən qorxulu videoları izləyəcəm. Əgər qorxursansa baxma. Bugünkü videoda sizə deyim ki, 3 dəfədən artıq qorxsam, kommentdə istədiyiniz 3 dənə cəzanı edəcəm. Fərqi yoxdur. 3 cəzadan birini seçəcəm və o cəzanı eləyəcəm. Heyecanlısınız? Onda gəlin hamınız bir yerdə keçək videoya. Burada söhbət nəyindən gedir, heç bilmirəm. Qapılar açılır. Orada heç nə yox idi axı. Orada heç nə yox idi dostlar, necə oldu bu? O qızın yerində olmaq istəməzdim. Heç istəməzdim. Yox, mənə bir sənə nə çatmır. Heç nə yoxdur. Qoyur, bir dənə belə şey çıxır. O nədir? Gəlin videonun axırına kimi baxaq, biləcəyik onsuz nə var, nə yox. Hələ heç nə yoxdur. Hələ mən də baxıram. Nə baxın? Müfəllü, nə baxın? Bu videoya heç axıra kimi baxmamışam. Amma maraqlı da axırdan olacaq. Getdi. Nə olsaydım çoxdan s***dım. Bu ne dala? Bir tane diyen dala verin bunu. Uşaqlar bu, yəni bu olası bir şey deyil də, bu nədir belə? Heyf mən belə videolara vaxtımı itirirəm. Gəlin keçək da növbəti videoya, növbəti video görək nədir. Bunu mənə kim seçməyək elə bax, bu nədir seçmisiniz? Hər neysə, özünə gəlir amin. Momo. Ən maraqlısı Momo'dur mənim üçün. Momo. Keçək ikinci videoya. Çox oldu. Burada elə bir tema nədir uşaqlar? Burada tema odur ki, Qaqaşa zəng gəlir. Qaqaşa deyir ki, bəs getmə də. Deyir, getmə, evdə kimsə var elə bil. Sonra Qaqaşa qayıdıb deyir ki, pəncərəyə get. Sonra axırını da videoda baxarsınız da daha nə oldu. Daha demirəm ki, maraq qaçar. Yorumlarda yazın ha dostlar, bu video necədir? Bəyəndiniz yoxsa yox? Çox güman ki, bundan sonra belə videoların davamı gələcək. Daha maraqlı olacaq. Əgər belə videoların davamını istəyirsinizsə, kommentlərdə bizə yazın. Bizə bildirin necə bir videolar gəlsin, hansı videoları reaksiya göstərək. Biz də onları çəkək sizin üçün. Keçək videoya. Zəng gəldi, ucuyu götürdü. Alo? Rose? Ne oldu? Jack, pencereden dışarı bakıyordum. Bahçende biri olduğunu gördüm. Senin evine doğru bakıyor. Bir saniye bekle, kulaklıkları takayım. Sesim geliyor mu? Evet, geliyor. Evine bakıyor. Jack, hiç kımıldamıyor. Jack. Sadece dikiliyor.
Jack, kapıyı açma. Saçmalama, tabii ki de açmayacağım. Polisi arayacağım. Ben aradım bile, çoktan yola çıkmışlardır. Kapıda değil. Jack, beni duyuyor musun? O evin içinde. Yan odanın penceresi açıkmış. Oradan girdi. Jack, hemen çık oradan. Oyda. Qapı bağlandı diyorum. Hadi neyi bekliyorsun, çıksana. Açamıyorum, kilitlenmiş. Açık olan pencereden çıkabilirsin. Hadi Jack, acele et. Jack, hadi çabuk çık. Perdenin arkasında biri var gibi. Hayır, açık olan pencereyi görebiliyorum. Kimse yok. Emin misin? Kapının önüne gitmiş, şu an orada. Jack, hadi neyi bekliyorsun, çıksana. Jack, Jack dur orada. Gördüm onu. Sakın, sakın Jack çıkma. Açma Jack. Jack, beni duyuyor musun? Alo. Jack. Alo. Oyda. Allah'a and olsun, ürəyim cüp bulduyur da bir dəqiqə. Ürəyim cüp vurur da. Bu nə idi? Mən belə şey görməmişdim. Maşallah be. Uşaqlar, mən ya Allah şahiddir ki, bu video axıra kimi baxmamışam həqiqətən. Əgər sən də qorxdunsa yorumlarda yaz. Keçək dostlar, 3-cü videomuza. 3-cü videomuz görək nədir, nə seçiblər? Çünki mən bilmirəm. Əgər bu videonu yenə də deyirəm, bəyəndinizsə, zəhmət olmasa kanalıma abunə olun. Gələcək videolarımız daha maraqlı olacaq. Keçək o biri videoya. Oyda, keçid gördünüz, belə şey yoxdur da. Üstü çıxır. Asıldı öz-özünə. Deyəsən oyunda neynir, o da olur. Oyunda neynir? Hə, qıza hələ heç nə çatmayıb. Yuxuma ilan giribdi, bax o məsələdə.
Deyəsən deyir orada oyundan çıxmaq istəyirsən deyir. Maraqlı da hissədə nə olacaq? Pişiyin də qorxur. Bax bu momentdə bilirsən. Ya. O qədər qorxulu değildi də yəni. Onda uşaqlar, 4-cü videoya keçək. 4-cü video əmin olun ki, bomba videodur. Kızın şurasına. Mən olsam var ha, burada bir sən necəydin? Qızlar mənə çatmır, əlinə götür at verka. Neyniyəsən? Öz də bu boyda.
tema bilsiz nə üçündür? Əcəblə qorxma, yavaş gətirəcəm. Əcəblə. Uşaqlar, bugünkü videomuz bu qədər. Əgər videonu bəyəndinsə, təbii ki, aşağıdan bəyənəsən videonu. Əgər bəyəndinsə o da. Bu platformaya yeni başlamışam. İnşallah uğurlar arzu edirəm özümə bir yerdə. Allah böyüdür. Bu arada biz Discord qrupu yaradırıq. Orada elə bil yarışmalarımız olacaq və oyunlarımız olacaq. Ayda bir dəfə bir nəfər seçəcəyik, mükafatlandıracağıq. Mükafat da ancaq pul olacaq, iPhone çəkilişlərimiz olacaq. Əgər istəyirsinizsə bizə qoşulmaq, aşağıda link paylaşacağam. O linkdən Discord qrupumuza qatıla bilərsiniz. iPhone çəkilişi olacaq, pul mükafatları olacaq. Bunu burada demək istəmirəm. Əgər Discord qrupuma qatılsan, oradan yəni bütün şeylər paylaşılacaq da, nələr olacaq, necə olacaq. Həm bir qrup olacaq, həm danışacağıq, həm deyib güləcəyik, günlük həyatımızı paylaşacağıq. Maraqlı da, yəni başını qatacaq bir şeylər istəyirsənsə bu qrupa mütləq qoşulmalısan. Hələ də kanalıma abunə deyilsənsə kanalıma abunə ol. Öpürəm sizi, görüşərik. Gələn videoda inşallah daha maraqlı çıxacam qarşınıza. Düzdür, bu İndi videoları mənə seçən adamdan gedib biraz qırışacağam. Çünki heç düzgün videolar seçməmişdi. Ola bilər istədiyiniz nəticəni görmədiniz bu videoda. Amma gələn videolarda daha möhtəşəm nəticələr görəsiniz. Söz verirəm sizə. Əmin olun. Yəni gələcək günlərdə də yanımda olarsınız inşallah. Bura kimi baxdıqsa sizə təşəkkür edirəm hər birinizə. Öpürəm, var olun. Görüşənə dək. Getdim mən. Bağla kameranı abi.